Meyxanaçı Ağa Mirzə Məmmədov həmkarı Ağa Kərimin səhhətindən bəhs edib. Axşam az xəbər verir ki, baş mövsümü proqramına qonaq olan sənətçi insult keçirən meyxanasının vəziyyətinin pis olduğunu söyləyib. Ağa Kərim pisdir. Bizə dua etmək, Allahdan ona şəfa diləmək qalıb. Onun yanına gedib gələndə çox pis oluram. Övladlarımı aparıram ki, gedin halını soruşun gəlin. Özüm də oturub maşında gözləyirəm. Ürəyim kövrəkdir. Onu öyle görə bilmirəm. Qeyd edək ki, meyxanası Ağa Kərimin 2017-ci ilin martında beyninə qan sızıb. Həmin gündən infasının səhətində ciddi problemlər var.